Azərbaycan gömrükçüləri küllü miqdarda siqaret müsadirə ediblər. Gömrük sahəsində hüquq pozmalara qarşı mübarizə baş idarəsinin əməliyyat idarəsinə daxil olmuş məlumata əsasən, Astara Gömrük İdarəsinin əməkdaşları ilə birgə keçirilmiş əməliyyat tədbirləri nəticəsində Azərbaycan Respublikasının vətəndaşı Famil Əliyevin etibarnamə ilə idarə etdiyi İkarus markalı sərnişin avtobusu Lənkəran rayonu ərazisində saxlanılıb və həmin nəqliyyat vasitəsinə baxış keçirilib. Baxış zamanı Bakı şəhərində aparılması üçün Azərbaycan Respublikasının vətəndaşı Vüsal Bayramova təhvil verilmiş, gömrük qaydaları pozulmaqla ölkə ərazisinə gətirilmiş və üzərində aksiz markası olmayan 12 min ədəd xarici markalı siqaret aşkar olunub. Faktla bağlı araşdırma aparılır.